Ha, gelir. Heymeler tut. Salavat-ı şerif peygamber, Ali peygamber. Allah Allah. Şahlar hamı çekin. Demek bayağı getdiyimiz ki Teli Zeynebiyye deyim. Teli Zeynebiyye ne demek? Ərəb dilində dağdan kiçiyə deyər, yəni təpəci. Kərbəla müharibəsində xanım Zeynəb həm o təpəcəyində eyləşir. Qoyunusun əleyhissalamı, əbəlməz də Abbasın dağısına tamaşa edir. Və fəxr eləyirdi ki, həqiqətən də bunlar, yəni Kərbəla müharibəsində din uğrunda böyük şücaət göstərirlər. Oradakı şücaət göstərdiklərinə görə hanım Zeynəb həmin o təpəcikdə durub tamaşa edəndə gecinin qoşullarının buyurur ki, bəs o xanım kimdir ki oturub bu iki şəxsin davasına tamaşa eləyir, buyurur ki, Zeynəb xanım. Həmin o Zeynəbdir ki, Allah Teala onun həmin o Zeynəbdir. Belə bir beyt var. Həmin bu Zeynəb əsrlər kimi bir yerdə ki gedir. Hanım Rüqəyyə uşaq olur, başlayır ağlamağa. Səkinə də uşaq olur. Tamam, zamanı gör. Hanım Zeynəb dilindən belə bir beyt söyləyir. Dedi, ey zalim, bu həmən qəlbi yanan Zeynəbdir. Şərəfi dünyanı tutan Zeynəbdir. Çox rəşidə idi, 5-10 gündür ki qətli bükülüb. Bu həmən Kərbəlada qocalan Zeynəbdir. Başı yaralı şirdir, axırı qanı demə, bu həmən məhmildə başının yaran Zeynəbdir. Gördü ki, İmam Hüseyn əleyhissalam şəhid oldu, məhmil balaca bir daşdan yuxarı gəlir, başını qeyzlə vurdu, onu qan götürdü. Allah yesdə lənət eləsin. Həş. Bu da onların xeymələridir, yəni otaqları, otaqlarıdır. Gidib gedəcəksin, inşallah ziyarət eləyəcəksin orada. Sağda girən kimi içərdə Əbülfəz Abbasın birinci onun xeyməsidir. Yəni orada İmam Hüseyn əleyhissalamın, İmam Hüseyn əleyhissalamın xeymələri var orada. Hamısını ziyarət eləyəcəksin, inşallah Allahın köməkliyinə. Buradan da sonra burada olan bütün ziyarətlərimiz bu cümlədə tamamı yetir. Sabah inşallah Allahın köməkliyinə Nəcəf şəhərinə yolu düşürük. İnşallah Allahın köməkliyinə Nəcəf şəhərində çoxlu ziyarətlərimiz var, məqamlar var orada, peyğəmbərlərin məqamı var. Həzrəti Məhəmməd peyğəmbərin meyraca getdiyi bir məqam var orada. Xızır peyğəmbərlərin, peyğəmbərin, İmam Cəfər Sadiq əleyhissalamın məqamları var orada. Sabah inşallah Allahın köməkliyinə hamısını bir-bir ziyarət edəcək inşallah. Nəcəflə, Kuba şəhərində qutarandan sonra bir gündə istirahat, o birisi günü isə Samirə Kazimə şəhərinə gedəcək inşallah. Oradan sonra da inşallah evimizə alırız. Peyğəmbər, Ali Peyğəmbər cəmalına salavat-ı şəhərdən. Qadınlar o yanına. Qadınlar geçsin bu yanına. Gedin qadınlar geçsin o yana, gözlüyün qoy maşın geçsin. Namazı da burada qılacaq, çıxacaq həmin bu yerdə gözləyəcək sizi. Ya Allah. Şamı qılacaq.